Studiyamızın növbəti qonağını təqdim etmək istəyirik. Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun şöbə müdiri İlqar Neftəliyev qonağımızdır. İlqar müəllim, xoş gəlmişsiniz. Sizi salamlayırıq. İlqar müəllim, bugün təbii ki, şübhəsiz bir mövzu ətrafında danışılır, 20 yanvarı tarixi haqqında. Amma istəyərdim sizə belə bir suala müraciət edim ki, təbii ki, bu 20 yanvar faciəsinə qədər olan o 10 ilə dönmək və təbii ki, bu anidən baş vermədi. Bunu yetişdirən, bu qanlı faciəni yetişdirən bir ictimai siyasi vəziyyət vardı. Bəli, düz buyurursunuz. Yanvar hadisələrinə gedən yol əslində 80-ci illərin ortalarında Sovetlər İttifaqında rəhbərliyin dəyişilməsi və hakimiyyətə o vaxt gənc 54 yaşlı Mixail Qorbaçovun gəlməsindən sonra doğrudan da o vaxt bir gənc dövlət rəhbərinin gəlməsi cəmiyyətdə müəyyən ümidlər doğurdu ki, uzun illər belə deyək, qocaman rəhbərlərdən sonra yeni rəhbər ölkədə bir dəyişiklik edəcək. Buna ehtiyac da var idi, çünki həm cəmiyyətdə, həm dövlətdə müəyyən yığılmış problemlər var idi. Bunun problemlərin həmi daxili, həmi xarici səbəbləri var idi. Və hamı ümid var idi ki, bu ölkənin yeni bir inkişaf mərhələsi başlayacaq. Doğrudan da ilk addımları Qorbaçovun çox böyük ümidlər doğurdu. Xüsusilə onun xarici siyasəti, Amerika Birləşmiş Ştatlarının prezidentlərinin bir neçə görüşü bu beynəlxalq aləmdə müəyyən qədər gərginliyi azaltdı. Sovet qoşunlarının Əfqanistandan çıxarılmasına razılığı gəldi. Yəni, söyləyiniz ki, dövlətin... Əslində, həmin adımlar Rusiya tərəfindən satqınlıq kimi gedir. Bəli. Amma o vaxt bu doğrudan da beynəlxalq gərginliyi azaltmışdı. Amma Mixail Qorbaçovun daxili siyasətini onu sübut elətdi ki, və onu göstərdi ki, bu şəxsin dediyi sözlər, irəli sürdüyü o şuarlarla əməlləri düz gəlmir. Yəni, onun bütün addımları elə bir taktiki bir addımı idi. O, strategiyanı görmürdü. Yəni, atdığı addımların son nəticəsini görə bilmirdi. Ona görə də bu, qısa müddətdən sonra bir sıra böhranlara gətirdi. Bu böhran həmi iqtisadiyyatda özünü göstərdi, həmi ölkənin ictimai həyatında və həmin o milli məsələlərdə ki, əvvəl Qazaxıstanda bilir ki, Sovet rəhbərliyinə qarşı çıxışlar oldu. Çünki orada uzun illər işləmiş bir yerli rəhbəri dəyişib onun yerinə bir digər millətin rəhbərini gətirməklə xalq ayağa qalxdı və nəhayət Qarabağ məsələsi. Qarabağ məsələsi 1988-ci ildə ermənilərin Azərbaycanın bu əzəli torpağına, iddialarına çıxış etməsi. Əslində, Qarabağ məsələsini ermənilər dəfələrlə qaldırmışdı. İkinci Dünya müharibəsindən sonra bu məsələ dəfələrlə qaldırılmışdı. 45-ci illər, ildə 65-70-ci illərdə. Amma o vaxt bu məsələ haradasa bağlı qapılar arxasında yuxarı dairələrdə müzakirə olunub və həddin tapırdı. Yəni, bu məsələ ictimailəşdirilmirdi, mətbuata çıxmırdı, televiziyaya çıxmırdı. Amma Qorbaçov gələndən sonra bu məsələlərin daha da qabarmasına, bu məsələnin mətbuata çıxmasına şərait yaratdı, rəvac yaratdı. Yəni, bu əslində məqsədyönlü bir siyasət idi. Sonradan bu onu sübut etdi ki, və əslində bu məqsədyönlü siyasət idi ki, Sovet rəhbərliyi Dağlıq Qarabağın Ermənistana verilməsinə əslində öz yəni, razılıq, yəni ki, bir məqsədi var idi. Yəni, ona görə də 88-dən 90-cı ilə qədər olan proseslər Azərbaycanda məhz Azərbaycan xalqının meydanlara çıxıb öz suveren hüquqlarının qorunmasını, ölkənin, respublikanın ərazi bütövlüyünün qorunmasında o baş verən o çıxışlar, mitinglər, məşhur meydan hərəkatı, o böyük bir məktəb idi. Yəni ki, o meydan hərəkatı hətta rəhbərlik üçün də gözlənilməz idi. İlk dəfə olaraq 70 ildən sonra bu Qarabağ məsələsi xalqı o qədər birləşdirdi. Yəni, bu hamı üçün gözlənməz oldu. Bu xalq səfərbər olundu. Yəni, o hadisələr göstərir ki, xalq təhlükə qarşısında birləşə bilərdi. Və o meydan hərəkatından başlayan hərəkat Sovet rəhbərliyi doğrudan da qorxuya saldı. Və bunun qarşısını almaq lazım idi. Qeyd etmək lazımdır ki, o dövrdə digər respublikalarda da belə proseslər gedirdi. Latviyada da olmuşdu. Bəli, Pribaltika respublikalarında, Gürcüstanda da və sözsüz ki, Sovet rəhbərliyi başa düşürdü ki, bu proseslər son nəticədə dövlətin dağılmasına gətirib çıxardı və bunun qarşısını almaq lazım idi. Məhz bu təcrübəni Bakıda bunlar keçirdilər. Əslində, Bakıda o qanlı 20 yanvar hadisələrini törətməklə, bura qoşunu yeritməklə, əslində bu hadisə digər respublikalar üçün bir dərs olmalı idi ki, hakimiyyət hələ ki kifayət qədər güclüdür və istədiyi qüvvənin qarşısını ala bilər. Həm bizdə, Azərbaycanda olan bu qırğın faciə, həm digər respublikalarda törədilən qırğınlar, əslində həmin o ittifaqın dağılmasını bir qədər sürətləndirmədi mi? Əks effekt verir, yəni, dövlət ənənəvi üsullara əl atdı.
Vaxtilə Sovetlər İttifaqında 60-cı illərdə də belə hadisələr oldu və qoşun yeridilirdi, insanların çıxışları yatırılırdı. Bunun dünya bundan xəbəri yox idi. Amma artıq 80-ci illərin ortası 60-cı illər deyildi. Bəli. Yəni, artıq Sovetlər İttifaqı baş verən hadisələr dünyaya çıxırdı. Və Qarbaçovun bu siyasəti, yəni bunun qarşısını almaq əks səda verdi. Yəni, əslində, bu imperiyanın süqutunu daha da sürətləndirir. Çox güman ki, bu plan cızılanda, çünki bu, yenə dediyimiz kimi, planlaşdırılmış bir, belə deyək, haqsızlıq. Bəli. Və bu zaman çox güman ki, bir tək bizim Azərbaycan evlatlarının əzmkarlığı nəzərə alınmamışdı, hesaba alınmamışdı. Bəli. Yoxsa nə bu keçirilməyəcəkdi, nə özləri öz quyularını qazmayacaqdılar. Yeganə hesablanmamış məqam, bizcə burada Azərbaycan xalqının əzmkarlığı idi. Bəli, yəni bu hadisələrə qədər meydanlara çıxan insanlar əslində Sovet İttifaqı əleyhinə heç bir şüarlar irəli sürmür. Bəli. Əgər biz meydan hərəkatını yadımıza salsaq, amma Azərbaycanda mitinglər 88-ci ilin mayından başlamışdı. Orada əsas tələblər nə idi? Qarabağ məsələsi idi və ölkənin ərazi, respublikanın ərazi bütövlüyünün bərpa olması. Amma yanvar hadisələrindən sonra artıq biz görürdük ki, artıq xalq müstəqillik, azadlıq uğrunda mübarizə aparır. Yəni bu elə bir mərhələ idi ki, bu artıq sonradan xalqı anlatdı ki, gələcək bu imperiya ilə Komünist Partiyasına ola bilməz. İttifaq rəhbərliyinə inam tam qırıldı. Tamamilə itmişdi, inam tamamilə itmişdi. O vaxt bilirsiniz ki, hələ maraqlıdır ki, 90-cı il yanvarın 3-də Qarbaçov bir deməli, müşavirə keçirdir. Həmin müşavirədə belə bir fikir söylür ki, biz, yəni şəxsən mən qoymayacağım ki, ölkədə vətəndaş müharibəsi olsun. Ola bilsin ki, haradasa kimsə ölsün, amma bu bir kör təbii olacaq. Amma mən imkan vermərəm ki, xalqa qarşı güc işlənsin, silah işlənsin. Bunu Qarbaçov yanvarın 3-də deyir. Və artıq 17 gündən sonra Bakıya qoşun yeridilir. Hansı ki, bu zaman artıq bütün planlar bəli, hazır idi. Bəli, bəli. O vaxt böyük bir informasiya, bir vakumu yaranır yanvar hadisələrindən sonra. Biz bilirik ki, uzun müddət mətbuat, Azərbaycan mətbuatı çıxmır, bəli. Televiziya işləmir. O dövrdə ancaq mərkəzi mətbuat çıxırdı və çox maraqlıdır ki, mərkəzdə çıxan qəzetlər, həmin o Pravda qəzeti, Qırmızı Ulduz qəzetində Azərbaycan haqqında gedən məlumatlar Azərbaycanda çıxan qəzetlərdə öz əksini tapmırdı. Yəni, orada bu hadisələr tam başqa Moskvanın, Qarbaçov rəhbərliyinin maraqları əsasında təbliğ olunurdu və doğrudan onda da ittifaqda bu hadisələr haqqında bir mənalı fikir yaranmamışdı. Sonra biz ki, xalq 40 gün matəm saxladı və ondan sonra məşhur Səhər qəzeti çıxdı başdan ayağacan bayatılarla və bu hadisələrlə bağlı foto şəkillər o vaxt orada öz əksini tapdı. Onda xalq başa düşdü ki, doğrudan da böyük bir cinayət törədilib. Böyük cinayət törədilib, xalqımıza qarşı haqsızlıq olub. Heydər Əliyevin 1990-cı il Azərbaycan nümayəndəliyinə gələrək 1900-cü il Moskvada yanvarın 21-də bilirik ki, o vaxt Heydər Əliyev artıq istefada idi. Təxminən 3 ilə qədər heç bir siyasətlə məşğul deyildi və o vaxt o gəldi, etirazını bildirdi. Biz uzun müddət bu haqda bilmirdik. Biz bu haqda ancaq 94-cü ilin əvvəlində bildik. Heydər Əliyev ikinci dəfə Azərbaycana qayıtdıqdan sonra və o vaxt bu məsələ ilə bağlı istintaq komissiyası yaratdı. Onun təşəbbüsünün özü onun sədri idi və o vaxt biz bildik ki, Heydər Əliyev 90-cı ilin yanvarın 21-də gəlmişdi nümayəndəliyə öz etirazını bildirmişdi. Və cinayətkarın adını birbaşa açıqlamışdı. O vaxt biz hər il bu çıxışın bir 2-3 dəqiqəsini görürük bu hadisələrlə bağlı, amma bu çox geniş və çox məzmunlu bir çıxışdır. Təxminən 40-50 dəqiqəlik. Heydər Əliyev orada açıq şəkildə bu addımı Sovet rəhbərliyi tərəfindən öz vətəndaşlarına qarşı anti-qumanist, anti-konstitusion bir addım kimi qiymətləndirir. Heydər Əliyev o hadisələrdə bilavasitə Azərbaycan rəhbərliyini, Abdurrəhman Vəzirovun rəhbərliyi getdi. Partiya rəhbərliyini günahlandırır ki, onların apardığı siyasət sonra nəticədə bu qanlı faciələrə gətirib çıxartdı. Çox maraqlıdır ki, həmin çıxışından sonra Heydər Əliyevə qarşı yenidən mərkəzi mətbuatda kampaniya başladı və 90-cı il fevralın 9-da Pravda qəzetində böyük bir məqalə çıxdı Heydər Əliyevə qarşı və Heydər Əliyev sonra öz müsahibələrinin birində bunu bildirmişdi ki və özü bildirmiş ki, artıq bizə belə Pravda qəzeti lazım da deyil. Heydər Əliyev artıq Azərbaycana qayıdandan sonra 90-cı ilin noyabrında Naxçıvan Ali Məclisində bu məsələ birinci dəfə məsələ qoyuldu və ona siyasi qiymət verildi və artıq 94-cü ildə Azərbaycan rəhbərliyinə qayıdandan sonra onun təşəbbüsü ilə yaradılmış həmin istintaq komissiyası 29 mart 1994-cü ildə
bu hadisəyə siyasi və hüquqi qiymət verdi. Həmin o qəbul olmuş qərarda konkret olaraq Sovet rəhbərliyində Mikhail Qorbaçov və onun ətrafında olan şəxslərin adı çəkildi. Eyni zamanda Azərbaycan rəhbərliyində olan başda Abdurrahman Vəzirov başda olmaqla digər rəhbərlərin bu hadisələrdən günahını göstərdi və göstərdi ki, xalqımıza qarşı böyük bir cinayət törədilib və vaxtilə buna lazımi qiymət verilməmişdir. Bəli, tamamilə doğrudur və İlqar müəllim, siz daha yaxşı bilərsiniz, çünki tarixin bütün dərinlikləri ilə bilirsiniz, amma məncə bu tarixin bir qisası idi, çünki bundan çox qısa bir müddət sonra, 20 yanvar hadisələrindən sonra Qorbaçov, hansı ki birbaşa onun əli ilə törədilmişdi bu qırğın, bu faciə, bəli, Türkiyədə bunu, bu məhz hərəkətini özünün siyasətinin, yürütdüyü siyasətin ən səhv addımı kimi adlandırır. Bu tarixin qisası idi əslində. Bilirsiniz, Qorbaçovun çox fikirləri var bu haqda. Ümumiyyətlə, Qorbaçov bir gün bir söz söyləyirdi başqa cür. Onun 95-ci ildə deməli, Həyatın və İslahatlar əsəri nəşr olmuşdu və o əsərində o bildirirdi ki, məhz o dövrdə mən əgər Bakıya qərar verməsəydim, qoşun yeridilməsin, daha çox qan tökülərdi. Siz bilirsiniz ki, o vaxt bəhanə kimi Bakıda erməni qətliamları törədilməsi ilə bu qoşun yeridilmişdi. Bu da çox maraqlı məqamdır, mən ona toxulacağam. Və sonra da belə bir fikir söyləmişdi ki, mən indi də belə fikrə gəlirəm ki, ekstremal vəziyyətdə dövlət gərək öz qüvvəsini, öz sərtliyini göstərsin. Yəni, bu fikir onu bir daha ona gətirir ki, bu Qorbaçovun fikri ki, o heç də bu hadisələrdən dərs çıxartmamışdı. O hesab edir ki, o düzgün addım atmışdı. Sözsüz ki, sonrakı dövrdə o müxtəlif auditoriyalarda müxtəlif fikirlər söyləyə bilərdi. Lakin o, Azərbaycan xalqı qarşısında üzr istəməmişdi. Bəli. Yəni ki, öz günahını bildirməmişdi. O, əgər deyirsə, mən səhv addım bildirmişəm, bunun səhvi nədə idi? Yəni, o etiraf, yəni öz üzr istəməmişdi bu xalq qarşısında. Bəli, əslində, onun bu addımı onun özünə yaratdığı o humanist insan imicini məhv elədi, kökündən dəyişdi bu imici təbii ki. İlqar müəllim, təbii ki, biz 20 yanvar haqqında biz kütləvi informasiya vasitələri olaraq xeyli məlumatlar veririk. Bütün kütləvi informasiya vasitələri bu barədə məlumatlar verirlər və bu haqda kifayət qədər məlumat var. Amma tarix baxımından, bir tarixçi kimi bu hadisənin araşdırılması, bəlkə bəlli olmayan bəzi məqamlar, İncəliklər, bu haqda istədik danışasınız. 20 yanvar tarixdə necə qeyd olunub, necə qeyd olunmalıdır? İşıqlandırılmalıdır. Bəli. Yəni ki, bilirsiniz, o vaxt bu hadisələr istəyir. Bu hadisələrdən bir neçə gün sonra Azərbaycan Ali Soveti bir komissiya yaratdı. Bu hadisələrə siyasi hüquqi qiymət vermək üçün. Bu 90-cı il yanvarın 22-sində oldu. Və o komissiya təsəvvürsün 2 il heç bir hesabat vermədi. Hələ bir bu komissiya nəyisə gözləyirdi. Ancaq SSRİ dağılandan sonra bu komissiya bir hesabat verdi və öz hesabatını qənaət bəxş hesab etdi. Yəni, 92-ci ilin yanvarın 19-unda bunlar, yəni artıq Sovetlər İttifaqı yoxdur, artıq Qorbaçov yoxdur. Artıq o əməliyyata rəhbərlik edən SSRİ Müdafiə Naziri Yazıv, Dövlət Təhlükəsizlik Komissiyası, yəni, o vaxt bu məsələlər, demək olar ki, bu komissiyanın qərarı ilə əslində ört bastır edirdi. Düzdür, müəyyən sənədlər toplandı, bunlar prokurorluğa, Azərbaycan prokurorluğa verdi. Amma sonradan bu sənədlər nə oldu? Yəni, bunlar haqqında konkret hansı adlar? O qərarda heç konkret adlar da çəkilməmişdi. Yəni, bunlar yox idi. Bugün də sözsüz ki, biz bu hadisələr haqqında müəyyən o vaxt Sovet rəhbərliyində olan şəxslərin xatirələrindən bilirik ki, bu hadisələr necə hazırlanırdı. Məsələn, General Lebed, məşhur General Lebed vaxt ilə Boris Yeltsin dövründə Rusiyanın dövlət katibi idi. O, bu əməliyyatda iştirak edən bir adam idi. O xatirəsində yazır ki, mən 19 yanvarda gəldim Bakıya qala aeroportuna və mənə əmr etdilər ki, biz şəhəri götürücüyük. Mən soruşanda hansı şəhərdir, əlbəttə ki, Bakı 1 milyonluq bir şəhər. Və deyir, Bakı 30 kilometr bir məsafə var idi və biz şəhər tərəfə istiqamət götürdük və yolda nə var idisə, qabağımıza nə çıxırdısa bunu şumlayırdıq. Yəni, belə bir etiraflar var. Yəni, digər xatirələr də var. Məsələn, SSRİ prezidenti Andrey Qorbaçovun deməli, xatirələri var ki, bu qərar necə qəbul olunurdu və Qorbaçov
Azərbaycana Sovet o hərbi komandanı Yazıvı Bakatini göndərəndə onlara bir tövsiyə etmişdi ki, 89-cu ildə Tiflisdə qanlı hadisələr olmuşdu. O bildirir ki, biz gərək bu Tiflis sindromunu öldürək, biz gərək qoxmayaq, biz gərək qəti olaq. Deyir, siz gedin, mən fövqəladə vəziyyət haqqında qərarı sizin ardınızca göndərəcəm. Yəni, belə xatirələr var. Sonrakı xatirələr, o vaxt Sovet rəhbərində olan katiblər, onlar indi etiraf edirlər ki, bəli, səhv addımlar atılmışdı. Yəni, günahsız insanlar qətlə edilmişdi. Amma çox maraqlıdır ki, 88-ci ildən sonra Ermənistandan Azərbaycanlılar qovulur. 200 minə qədər Azərbaycanlıdır. Ermənistanda fövqəladə vəziyyət elan olunmur. Heç kəs cəzalandırılmır. Amma İlqar müəllim, hər halda tarix bir daha sübut edir ki, heç bir cinayət və yəni sonda haqq, ədalət öz yerini tapır. Bəli. Necə ki, bizdə də tutur. Bəli, biz, dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi, gün ərzində 20 yanvar faciəsinin 29-cu il dönümü münasibəti ilə xüsusi buraxılışlar sizə təqdim edəcək və təşəkkürlər. Bəli, Üzeyir müəllim də vurğuladı burada ki, bizim bu məqamda qazandığımız, ən böyük qazancımız elə budur ki, bax, bugün 100 Qarbaçov gəlsin, 100 başqa məkirli bir siyasətçi gəlsin, bugün artıq biz müstəqilik, bugün artıq güclüyük və bugün belə faciələrin bizim millətin başına gətirilməsi qeyri-mümkündür və bu təbii ki, bizim şəhidlərimizin ruhunu sevindirən bir məqamdır, şad edən bir məqamdır. İlqar müəllim, bir qısa bir vaxtımız çox az qalıb, qısa bir sual da vermək istəyirəm. Bax, tarix deyirlər, hərənin öz həqiqəti var. Bunu ən çox tarixçinə deyirlər. Bizim tariximiz bəllidir. Bizim həqiqətimiz bəllidir, göz önündədir. Bəs bu 20 yanvar hadisələri haqqında dünyada bu tarixi necə bilirlər? Yəni, biz bu həqiqətləri çatdıra bilmişikmi? Onların tarixində, dünyanın tarixində 20 yanvar faciəsi haqqında nə danışılır, necə qeyd olunur? Bilirsiniz, bizim şəhidlər xiyabanımız var. Vaxt elə var. Orada əbədi məşərin qoyulmasında Heydər Əliyevin məhz təşəbbüsü ilə 98-ci ildə açılmışdı. O, böyük bir təbliğatdır. Bəli. Çünki Azərbaycana hansı ölkədən qonaqlar gəlirlərsə, hansı səviyyədə gəlsə, həmin şəhidlər xiyabanını səfər deməli ziyarət edirlər. Həmin şəhidlər xiyabanında təkcə 20 yanvar qurbanları yox. Birinci Qarabağ müharibəsinin 92-94-cü illərdə bizim xalqımızın qəhrəmanları uyuyur. Həmin xiyabanda Bakını azad edən 1918-ci il sentyabr 15-də Bakını azad edən türk qoşunlarının qəbirləri var. Bu artıq böyük bir təbliğatdır. Digər tərəfdən həmin 20 yanvar hadisələrinin şahidi olan, ondan ziyan çəkən insanlar hələ də həyatdadırlar. Yəni ki, mən özüm şəxsən olan bir çox ilə görüşmüşəm və onlardan xahiş etmişəm ki, o hadisələrlə bağlı öz xatirələrimizə təkcə televiziyaya çıxıb yox, yazılı şəkildə, mətbuatda, kitablarda əksini tapın. Bu da bir tarixdir, gələcək nəsillərə. Bugün müxtəlif dillərə tərcümə olunur. Əlbəttə, onlar müxtəlif dillərə tərcümə olunur. Bir gün internet var, yəni internet vasitəsilə hər bir azərbaycanlı dünyaya çıxa bilər. Bizim gənclər müxtəlif dilləri bilir. Yəni, bu imkandır ki, təkcə bu günü yox, il boyu internet vasitəsilə dünyaya çıxıb 20 yanvar hadisəsi ilə ümumiyyətlə Azərbaycanın başına gələn bu müsibətlər 88-ci ildən bu yana Qarabağ məsələsi, Azərbaycan torpaqlarının işğalı haqqında məsələləri dünyaya yaysınlar. Bu, böyük bir işdir. Yəni, həmişə bir damla-damla işlər görür, sonra böyük məqsədlərə çatırsan. Yəni, biz inanırıq ki, bu yolla biz həm öz torpaqlarımızı ərazi bütövlüyünü bərpa edəcəyik və ondan sonra da həmin o şəhidlərin ruhu şad olacaq. Təşəkkür edirik sizə. Bəli, tarixi saxtalaşdırmaq mümkün deyil. Tarix yaşayır və yaddaşındakıları yaşadır. Unutmayaq deyirik. Və siz, İlqar müəllim, sizə təşəkkür edərkən sizi istəyirik bir də dəvət edək bizimlə birlikdə əbədi məşəldən danışdınız. Bununla bağlı əməkdaşlarımız bir süjet hazırlayıb, elə birlikdə izləyək. Bəli. Ümumiyyətlə, hər bir abidə tariximizin yaşayan bir parçası olmaqla bərabər, eyni zamanda da həmin dövrün qədir bilən və yaradıcı insanlarını xidmətin özündə əks etdirir. Bu baxımdan yaxın keçmişimizdə 20 yanvar faciəsi şəhidlərinin xatirəsinə tikilmiş əbədi məşəl abidə kompleksinin necə yaranmasını bilmək yəqin ki, hər bir azərbaycanlı üçün vacibdir. Əbədi məşəl abidə kompleksinin yaranması fikri ilk dəfə 1994-cü ildə irəli sürülüb. Prezident Heydər Əliyev 1998-ci il avqustun 5-də Bakı şəhərindəki şəhidlər xiyabanında əbədi məşəl abidə kompleksinin ucaldılması haqqında sərəncam verib. Müsabiqədə memar Elbay Qasımzadənin rəhbərliyi etdiyi layihələndirmə şirkətinin işləyib hazırladığı layihə qalib gəlir. Abidənin necə ərsəyə gəlməsi barədə memarın özü ATV Səhərə danışıb.
Mən hesab edirəm ki, həyatımda, yaradıcılığımda şah əsər əlbəttə Şəhidlər Xiyabanındakı əbədi məşəldir. Əlbəttə, mən arzusunda deyildim ki, elə bir layihə edəm, elə bir əsər yaradam, çünki böyük faciə ilə bağlı əsərdir. Amma o faciə baş verən andan artıq mənim düşüncəmdə o abidənin obrazı formalaşırdı və sonuncu nöqtəni rəhmətlik ümumi milli liderimiz Heydər Əliyevlə görüşdən sonra o bizi ora yığmışdı ki, tapşırığım verirdi ki, bunu necə eləmək lazımdır. Çox fikirlər söylədi, çox hadisələr gətirdi və əsas bir söz dedi, dedi, başa düşün, bu abidə Azərbaycan xalqının 20-ci əsrdə gətirdiyi bütün qurbanlar üçün olmalıdır. Yəni, əsrimizin əvvəlindəki qırğın, sonra 30-cu illərin repressiyaları, 2-ci vətən müharibəsində həlak olmuş oğullarımız və nəhayət 20 yanvar faciəsi. Ona görə hesab edirəm ki, o mənim şah əsərimdir.